Xəbər verdiyimiz kimi rəqqasə Fatimə Fətəliyeva şəhidlərimiz üçün yas mərasimi təşkil edərək ehsan verib. Ehsanda şəhid ailələri ilə yanaşı bir sıra məşhurlar da iştirak edib. Nüşabə Musayeva da ehsanda iştirak edənlər arasında olub. Qeyd edək ki, bir müddət əvvəl Nüşabə Musayeva da özü şəhidlərimiz üçün yas mərasimi təşkil edib və ehsan vermişdi. Həmin görüntüləri sizlərə təqdim edirik. Allah şəhidlərimizə rəhmət eləsin, yaxınlar larına səbir versin. Amin. Artıq istəmirəm. Elə ürəyimə görə. Balandı xoşbə. Amin. Fatma xanım, sənin nə olsun? Şəhidlərimiz üçün ehsan verdi. Allah qəbul eləsin. Allah elə onun ürəyinə görə versin. Biz həmişə vətən oğullarının, şəhidlərin adını çəkənin yanındayıq. Sağ olun. Sizin insanlar da var. Fatma xanım çox sağ olun. Amin. Amin.